Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Mariya Zaharova Qərbi Ermənistanı Rusiyadan qoparmağa çalışmaqda ittiham eləyib. Zaharova Noyabrın 15-də keçirdiyi mətbuat konfransında deyib ki, Qərbin Ukrayna siyasəti iflas eləndikdən sonra Ermənistanın vəhşi kimi yapışıb onu Rusiyadan qopardırmağa çalışır. Rusiya rəsmisi həmçinin Ermənistan rəhbərliyinin son addımlarına da toxunub. O, baş nazir Nikol Paşinyanın Rusiyanın başçılıq elədiyi kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının Minskdə gözlənən sammitinə getməməsi, Qərbin Ermənistana silah təchizatını genişləndirməsi Yerevan və Kiyev arasında dostluğu eyni zəncirin halqaları adlandırır. Zaharov deyib ki, Ermənistan rəhbərliyinin Cənubi Qafqazda nəqliyyat əlaqələrini açmaq işini tamamlamamasında Qərbin tövsiyələri əngəlliyə. Rusiya rəsmisi iyunda Ermənistan-Azərbaycan arasında dəmir yolu əlaqəsinin bərpası ilə bağlı Moskva, Yerevan və Bakının təmsilçilərinin qatıldığı üçtərəfli işçi qrupun əhəmiyyətli irəliləyişlər əldə etdiyini də bildirib. Məlumat, məlumat, po mixala. Ancaq yenə də Ermənistan rəhbərliyinin kağız üzərində razlaşmaları tamamlamasını nə isə önlədi. Bunun qarşısını nəyin aldığını çox yaxşı bilirik. Ermənistanın indiki rəhbərliyinin qərpili dostlarının dırnaq arası yaxşı məsləhəti idi. Rusiya xarici işlər nazirinin nümayəndəsi bu məsələdə Ermənistanın hər hansı təzyiqin olmadığını deyib. Ancaq qeyd eliyib ki, 2020-ci və 21-ci ilin üçtərəfli razlaşmalarına görə Azərbaycanla onun Naxtçıvan eksklavası arasında Ermənistandan keçəcək nəqliyyat əlaqələrinə Rusiyanın Federal Təhlükəsizlik Xidməti FSB nəzarət etməlidir. Yeravanda isə Moskva ilə eyni fikirdə deyillər. Baş nazir Nikol Paşinyan Noyabrın 15-də parlamentdə çıxışında hökumətin təhlükəsizlik əlaqələrini şaxələndirmə siyasətini müdafiə edib. Biz digər təhlükəsizlik tərəfdaşlarına axtarırıq. Digər təhlükəsizlik tərəfdaşlarına axtarır və tapırıq. Müqavilələr imzalamağa, bəzi silahlar almağa çalışırıq. Bizim siyasətimiz belədir. Ermənistan ərazisindən keçəcək nəqliyyat kommunikasiyalarına FSB-nin nəzarəti məsələsini Yerivan birmənalı qarşılamır. Ermənistan rəsmiləri dəfələrlə deyiblər ki, ölkə ərazisindən keçən bütün nəqliyyat əlaqələrinə erməni tərəfi nəzarət etməlidir. Ermənistan hökuməti bu yaxınlarda Milli Təhlükəsizlik Xidmətində xüsusi bölmə yaradıb. Onun isə məqsədi ölkə boyunca adamların, məhsul və digər yüklərin təhrükəsiz daşınmasını təmin etməkdir. Bununla bərabər Ermənistan rəsmi müttəfiqinin Yerevan qarşısında öhdəliyini yerinə yetirməməkdə, sərhədlərini Azərbaycanın iddia olunan müdaxiləsi qarşısında suveren ərazisini qorumamaqda ittame edir. Azərbaycan sentyabrın 19-20-sində birgünlük əməliyyatla Qarabağ nəzarəti bərpa eləyib. Bundan sonra Qarabağın erməni sakinləri regionu tərk edərək Ermənistana gedib. Yeravansa 2020-ci ilin atəşkəs razılaşmasına uyğun olaraq əraziyə yerləşdirilmiş Rusiya sülh məramlarını yerli ermənləri qormamaqda ittiham eləyib.